Bruce xəstəliyinin müalicəsi səbəbini tapıb araşdırandan sonra biz xəstələrlə söhbət edirik. Onları birinci konsultasiya olur. Biz onları dinləyirik, onları başa düşmək və onlarla bu səbəbi araşdırıb tapandan sonra bizdə sakit edici musiqi altında sinir sisteminin, baş sinirlərinin masajları var, testləri var, meditasiyaları var və bunların nəticəsində biz yardımcı oluruq xəstəliklərdə. Ümumiyyətlə, xəstəliklər qayıda bilər, çünki baxır o xəstəliyin nə zaman tutduğu zaman. Elə bir pasiyent var ki, məsələn, bu xəstəlikdən 5 il əziyyət çəkir, eləsi var 3 il əziyyət çəkir. Ona görə bunu qısa müddətdə gəlib seanslarla müalicə olunmur. Bu, əlbəttə, mütləq qayıda bilər. Ona görə ki, bunun zamanı çəkibdiyi üçün bunu vaxtında gəlib müraciət etsək, bu xəstəliyin qarşısını almaq olar.